Azərbaycan Dövlət İqtisad Universitetində dünyaca məşhur Science Slam müsabiqəsinin final mərhələsi keçirilib. Azərbaycanda ilk dəfə baş tutan müsabiqənin final mərhələsinin açılışında çıxış edən rektor Ədalət Muradov bildirib ki, bu müsabiqə elmin populyarlaşdırılması baxımından unikal formatdır və gəncləri elmi tədqiqatları stimullaşdırmaq, onları elmə maraq doğuracaq prizmadan baxmağa həvəsləndirməklə dünya elminə çevik inteqrasiyanı təmin edəcək. Müsabiqənin formatına uyğun olaraq fakültə qalibləri 10 dəqiqə ərzində öz araşdırmalarını anlaşılan dildə, kreativ və maraqlı şəkildə təqdim ediblər. Ümumiyyətlə, dünyada artıq biz 4-cü dövlətik ki, bunu tətbiq edirik və deyim ki, nəticələr çox da yaxşıdır. Gözləyirik ki, biz də ümumiyyətlə, bu yaradıcı mühitin, kreativ mühitin yaradılması üçün, tələbələr arasında bu elmi mühiti stimullaşdırması üçün bu mühüm vacib bir addımdır. Hələ gər bu Avropada tətbiq olunursa və nəticə veribsə, çox güman ki, biz də dünya dövlətləri inteqrasiya edirik və bizə də bu nəticə verər. Qaydalara uyğun olaraq qaliblərin çıxışları alqış sədaları ilə qiymətləndirilib. Xüsusi cihaz vasitəsilə ölçülən alqışın səs diapazonu qalibi müəyyənləşdirib. 98,7 desibel səs tezliyində alqış qazanan Rus İqtisadiyyat Məktəbinin tələbəsi Aysel Abbasbəyli 1-ci UNEX Science Slam müsabiqəsinin qalibi olub. Qaliblər hədiyyə kuponu və sertifikatlarla təltif ediliblər. Nailə Həsənova, İlkin Mehdiyev, CBC.